hayat insanda bu iki insan bugün nəqd yaşa, nəqd yaşa. Nə dünənin fikrində ol, nə gələcəyin. Əlan ki varsan, əlan ki varsan, Allah istəyən tək yaşayacaq. Əlan ki varsan, şənin bir şən olsun yaşayışın, Allahın işinə yetsin. Sənin işin yaşamağı Allahın işindən ayrı olmasın. Əgər işin Allahın işindən yedi, o şəni özündə yarasın, kullə yomin hu və fişənin, sənin də işin Allahın işindən yedi, dahi nicaran olma. Allah özü bilər sənin nəcür qabağa aparsın. Həzrəti Musa vəxti ki, Bəni İsrail xətərə düşək, Allahdan xitab gədlik, Bəni İsraili götür çıxkinə bu dəryaya tərəf. Bəni İsraili götürək, aparək dərya, hamı deyək ki, qabağımız dərya, dalımız da düşmən. Ələn bizi düşmən qaça bilməyəcək, rahat çatacaq hamımız. Amma Musa elə rahatçılıqla. İnnə Rəbbi məy. İnnə Rəbbi məy, səyəhdini. Deyik, nicarançılığı, qorxusu, qəmi yoxdur. Heç sıxıntısı, heç ürəyinin darıxması. İşin görək, amma yolun yeriyək ha, ciddiyyətlə yolun yeriyək. Zahirdə deyilər, gedir dəryada qərq olmağa ya dalımızda Firon gəlir bizi öldürməyə. Amma batində Fironu aparır öldürməyə, özün aparır sahilə çatırmağa. Niyə? Deyir, innəhu, innə Rəbbi məy. Çün mənim Allahın himayəti mənim başım üstədir. Mən ərdən bücür yaşayam, Allahın işinə yaşayam. Allahın işini, bu Allahın rububiyyəti ilə yaşamaq. Ki, ey Musa deyil, Rəbbi, Rəbbi. Hətta oradakı getdi, Şüeybin qızlarına su çəkdi, neçə müddət çöllükdə qalmışdı. Çörək yeməmişdi, Əmir Əl-Mömin nəcil belədirdi. Eşiyin, biyabanın, çöllüklərin otlarının yişəsi ilə keçirmişdi, otlarının kötüyünü çıxartmışdı, onunla yeyib qalmışdı. Çox vəziyyəti xarab idi. O vəziyyətdən gördü, iki dənə xanım dayanıb su çəkə bilməklə, iki dənə qadın qeyrətinə dəydi. Mömin qeyrətli olar da, burada iki dənə xanım baxdı, onların iffətinə gördüblər, iffətli xanımdır, qeyrətinə dəydi. O cür gəldi, bir doldan yapışdı. Hədisdə yazıblar, bu dolu 10 nəfər bahan çəkərdi, tək çəkdi. Tək səkəli, onda Peyğəmbər döydü. Amma Allah hikmət vermişdi. Allah bir elm vermişdi. Bir bəsirət vermişdi Musaya. Çəkəndən sonra getdi, açdı ağac, bir ağac vardı. Ağacın kölgəsində əyləşdi. Dedi, Rəbbi, inni ləmə ənzəltə iləyə min xeyrin fəqir. Əl apardı. Özün Allahın kasasını açdı əlin. Dedi, ilahi, mənim Rəbbim, Rəbb, o kələmi Rəbbə bax, Rəbb. Yəni, kəsir ki, sən məni tərbiyyət edirsən. Din gəlib, Allah insana Rəbb ola. Bəxtə, əxlaqiyyatdan danışıq, yəni Allah insana Rəbb ola. Allah rububiyyət edir. Bəxtə, dində deyir, filan əxlaqa Allah dəstur verib, filan əmələ Allah dəstur verib. Mən ya sən mömin deyil, Ləbbik, yəni mən Allahdır başımın üstündə, Allah məni tərbiyyət eləyəndir. Deyir, Rəbbi, inni limə ənzəltə iləyə min xeyrin fəqir. Allah, mən fəqirəm, əgər mənə xeyri nazil eləsən, o da nə məsləhət bilsin, əslən təyin eləmir ki, mənə filan şeyi vericidən. Sözü yoxdur mənə, əslən qəza yolla. Allah, bu hünər istəyik. Kərimin qapısına gedirsən, orada söz deyir, kərimdir. Özün nə cür bilirsən, məsələn, bu çox, hünəri çox yuxarı, çox mərifətin görsədik, böyük mərifə sahibdir, görsədik, ondan Allah onun üçün düşdük. O gəlmişdi, o da iş bilməkdi, hara gedik, iş bilməkdi, hara gedik. Allah apardı Peyğəmbərin evinə, apardı Peyğəmbər evinə. Elə bir dənə kamil ustad tapdı, verdi Həzrəti Musanı onun əlinə və dünyası da düzəldi Həzrəti Musanın. Bu nüştəni ərz eləyəm ki, insan gərək işi büyünün işin sabaha qoymayacaq. Büyünün işin sabaha qoymayacaq. Allahla yaşa, nəqd zindəcəli, nəqd həyatın olsun, nəqd yaşayışın olsun, nəqd Allahdan alcinən.